Daxili İşlər orqanlarının əməkdaşlarının həyata keçirdikləri növbəti uğurlu əməliyyat nəticəsində Bakıda yanacaq doldurma məntəqəsinə basqın edən şəxslər tutulub. Belə ki, aprelin 16-sında saat 3 radələrində paytaxtın Xətai rayonu ərazisində yerləşən yanacaq doldurma məntəqələrindən birinə gələn 2 nəfər maskalı şəxs orada operator işləyən 3 nəfəri tapançaya oxşar əşyə ilə hədələyib, onlardan ümumilikdə 867 manat pul alaraq hadisə yerini tərk ediblər. Məlumat daxil olan kimi dərhal Bakı Şəhər Baş Polis İdarəsi və Xətai rayon Polis İdarəsi əməkdaşlarından ibarət əməliyyat qrupu yaradılıb. İstizlərlə həyata keçirilən birgə əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən Bakı şəhər sakinləri Həsən Mansurov və əvvəllər məhkum olunmuş Bəxtiyar Cəmalov saxlanılıblar. Həsən Mansurovun yaşadığı evə baxış zamanı oradan hadisə vaxtı istifadə etdikləri oyuncaq tapançalar və maskalar aşkar edilərək götürülüb. Getdik, silah aldıq, oyuncaq silah, maska aldıq. Sonra getdik Zapravkaya. Xurma çayının yanında gözləyirdik, ağa saatı dəsin, maşın azalsın. Azalanda maskaları taxdıq, yol keçdik, girdik içəri. Bütün Zapravkan işçiləri içəridə idilər. Mən birini tutdum, Həsən də getdi o silahı tutmağa. Mən birindən pul tələb elədim, birinci vermək istəmədim. Sonra verdi, qorxusu tutduq, verdi. Gəldim mən evə, bir iki saat yatdım, sonra yuxudan durdum. Polislər gəlib tutdu bana, mən aparla. Gözlədik, biraz maşının azadı da vardı, klientlər gəldilər, gəldilər. Gözlədik. Dedim, gözləyək, biraz adam azalsın, adam azaldı. Yolu keçməmişdən qabaq, əlcəklər taxmışdıq, əllərimizdə çəkməcəkdi. Sonra ki, adımı atanda, bilirdi ki, keçəcəkdə içəri. Yolun hürüzünə taxdığı maskalar, sökürdü içəri. Dedim, pulları ver. Sonra seyfin yerini istədim. Faktla bağlı cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Zəruri istintaq hərəkətləri və əməliyyat tədbirləri davam etdirilir. Səbuhi Vaqifoğlu, Elton Məmmədov, İnteraz.